Beyləqan rayon İcra Hakimiyyətinin təşkilatçılığı ilə cari ilin 18 mart tarixində rayon stadionunda Novruz şənliyi keçirilib. İcra Hakimiyyətinin rəsmi saytında yer alan fotolardan da görünür ki, şənlik əsnasında xoruz döyüşü keçirilib. İcra başçısı və digər rayon yetkililəri maraqla bu səhnəni seyr edib. Xoruz döyüşü ilə bağlı fotodan da görünür ki, hətta icra başçısının yanındakı şəxslər bu döyüşü böyük maraqla izləyir. Hətta icra başçısı Əzzəzovun bacısı oğlu hadisəni məmnunluqla mobil telefonla çəkir. İcra başçısının bayram günü xoruz döyüşünə tamaşa etməsi ilk baxışdan episodik bir olay kimi görünsə də, əslində baş verənlərin ciddi qanun pozuntusu olması ehtimalı var. Çünki Beyləqan rayon İcra Hakimiyyətinin təşkil etdiyi xoruz döyüşü heyvanlar aləmi haqqında, ətraf mühitin mühafizəsi haqqında və yaşıllıqların mühafizəsi haqqında Azərbaycan Respublikasının qanunlarına 29 dekabr 2024-cü il tarixində edilən dəyişikliyin tələbləri ilə ziddiyyət təşkil edir. Belə ki, məlum qanunun 1-ci maddəsinin tələbləri pozulur. Çünki qanunda açıq şəkildə qeyd edilib ki, heyvanlarla rəhimsiz rəftar etdikdə, yəni onlara ağrı, əzab, işgəncə verilməsi, onların döyülməsi və ya döyüşdürülməsi nəticəsində onları şikəst və ya tələf etdikdə, rəhimsiz rəftar nümayişkarının şəkildə, o cümlədən mediada nümayiş etdirilməklə törətdikdə, belə rəftarı təbliğ etdikdə və ya belə rəftara açıq çağırışlar etdikdə və bu cür rəftarı özündə əks etdirən materialları kommersiya məqsədləri üçün istifadə etdikdə, buna yol verən şəxslər məsuliyyətə cəlb olunur. Bu isə o deməkdir ki, Əziz Əlsov həm xoruz döyüşünün təşkilatçısı, həm iştirakçısı, həm də bunun media təbliğatçısı kimi məsuliyyətə cəlb edilə bilər. İstənilən halda bu olayın adiyyəti qurumlar tərəfindən araşdırılmasına və hüquqi qiymət verilməsinə ciddi ehtiyac vardır.